Amin. Ələ ləminə. Molla mə? Abi, başlamamışdan, dua verməmişdən əvvəl, olar mən bir dənə sana sual deyim? Bax, abi, cənazə var, cənazə. O cənazənin qabağında getmək yaxşı, yoxsa dalında? Bax, ayaq ol, harada istəyirsən, get, bir içində getmə. Molla əmi, abi, sənə bir dənə də mən sual verim. Bu müsülmana rus dilində danışmaq günahdır ya yox? Aa, konuşma günahdır.